Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcovun növbəti səyyar qəbul görüşü keçirilib. Sumqayıt Şəhər 22-ci məhəllə ərazisində yerləşən 8 nömrəli tam orta məktəbdə keçirilən qəbulda Şəhər İcra Hakimiyyətinin məsul şəxsləri, idarə, müəssisə və təşkilatların rəhbərləri, şəhid ailələri, qazilər və şəhər sakinləri iştirak ediblər. Şəhər rəhbəri qeyd edib ki, səyyar qəbulun keçirilməsində əsas məqsəd vətəndaşlarla birbaşa görüşmək, onları narahat edən problemləri müəyyən etmək və qısa müddətə həllinə nail olmaqdır. Qəbulda sakinlərin sosial müdafiə, mənzil məişət şəraitinin yaxşılaşdırılması, məşğulluq və digər məsələlərlə əlaqədar problemləri və təklifləri dinlənilib. Sakinlər tərəfindən qaldırılan məsələlərin həlli ilə bağlı müvafiq tapşırıqlar verilib. Şəhər rəhbəri ilə görüşən sakinlər Sumqayıtda həyata keçirilən abadlıq, quruculuq və yenidən qurma işlərindən razılığını ifadə ediblər. Onların müraciətlərinə xüsusi diqqətlə yanaşdığına görə şəhər rəhbərliyinə öz minnətdarlıqlarını bildiriblər. Rəhmiyyə Hüseynova, Şəmsan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.